Salam, sabahınız xeyir olsun əziz izləyicilər. Hazırda biz emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzindəyik. Bura gəlməkdə məqsədimiz isə sizə çox maraqlı bir peşə haqqında məlumat verməkdir. Əgər bu peşə sizə də maraqlıdırsa, bizi izləməyə davam edin. Bu dəfə neft və qaz çıxarılması operatoru ixtisasına yiyələnənlərdən danışacağıq. Nəzərə alsaq ki, Azərbaycan neft və qaz ölkəsidir, bu da söz gedən ixtisası olan tələbatın əhəmiyyətini də aktuallığını da daim qoruduğunu göstərir. Bu ixtisas sahibləri bütün qazma işləri üzrə qeydlərin aparılması, məlumatların verilməsi və qazılan quyulara nəzarət işlərini yerinə yetirməyi bacarmalıdır. Artıq uzun illərdir ki, neft və qaz çıxarma operatoru ixtisası emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində həm praktik olaraq, həm də nəzəri olaraq tədris olunur. 9-cu sinfi bitirən tələbələrimiz, şagirdlərimiz 3 illik təhsil alır. 11-ci sinfi bitirən tələbələrimiz isə 1 illik təhsil alırlar. Demək olar ki, bizim digər müəssisələrlə, neft müəssisələri ilə müqavilələrimiz var. Bu müqavilələrə əsasən tələbələrimiz orada təcrübə keçirlər. Hazırda biz neft və qaz çıxarma operatoru ixtisası üzrə təhsil alan tələbələrin dərs keçdiyi otaqdayıq. Gördüyünüz kimi otaq tələbələrin işlə tanış olması üçün lazım olan bütün avadanlıqlarla təchiz olunub. 2020-ci ildə 9-cu sinifi bitirib, emal sənayesi üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin neft qaz çıxarma ixtisasına daxil olmuşam və öndə gedən neft şirkətlərində yaxşı bir neft qaz çıxarma operatoru olmaq istəyirəm. Valideynlərim bu ixtisas üzrə çalışdıqları üçün mənim də bu ixtisasa həvəsim artıb və mən də öz ixtisasım üzrə mütəxəssis olmaq diləyindəyim. Tədrisini başa vuran tələbələr 3 ilin sonunda təcrübə keçmək üçün neft qaz müəssisələrinə göndərilir. Təcrübədə fəal olanlar işlə təmin edilirlər. 2020-ci ildə Bakı Emal Sənaye üzrə Bakı Peşə Təhsil Mərkəzinə daxil olmuşam. Sevərəkdən bu peşənə yiyələnmişəm. Gənclərə də tövsiyəm odur ki, tutduğu hər hansı bir vəzifəsindən asılı olmayaraq, peşəsindən asılı olmayaraq, sevərəkdən o peşənin dalınca geçin, o peşədən səmərəli, düzgün, gözəl istifadə etsin. Təhsil almaq, hansısa peşəyə yiyələnmək heç zaman gec deyil. Əsas odur ki, seçdiyiniz yolda inan və qətiyyətlə irəliyəsiz. Tərlan Mahmudova, İlxan Novruzov, Telesəhər.